şur kökündə səslənib. Həmin musiqi çalma-çalma insan şuuru qəbul edib. Yer üstünə göndərilmiş birinci musiqi şur musiqisidir. Dostlarımız da xahiş edirlər ki, bir ədəm bizim üçün bir şur olsun. Mən bir söz deyim ki, ilk sənətkarımız Mirzə Məhəmməd Həsən həmişə şurla açarmış məclisi. Birinci musiqi şur olmuş. Şur olur Şakirov. Mirzə Məhəmməd Həsən rəhmətə gedəndən sonra 60-cı illərə qədər Şamaxı məclisində musiqini şurla başlayıblar. Mirzə Məhəmməd Həsən ruhu şad olsun deyə. Bu mənada. Məclisimizdə şur səslənsin, həm keçmişlərin ruhu şad olsun, həm bizim ruhu şad olsun. Dirənəm, buyur. Thank you.
olan çağımdır. Göz yaşım könlümə Göz yaşım könlümə